Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində 3 saylı məktəbə yaxın əlim yandı. Mənzilimiz saçda çıxıb, onu çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz gördüyünüz kimi tam təmirlidir. Bütün əşyaları ilə birgə satılır. Gördüyünüz bütün əşyalar qalacaq. Ümumi sahəsi 52 kvadratdan ibarətdir. Gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada solda yerləşir sanuzelimiz. Hal-hazırda evdə kirayə də qalır. Bura evimizin qonaq otağıdır, başda mətbəx yerləşir. Gördüyünüz bütün əşyalar qalacaq. Hal-hazırda 500 manata evdə kirayə qalır. Prospekt yolun kənarında yerləşən binada yerləşir mənzilimiz. Hündür mərtəbəli binanın 11-ci mərtəbəsidir. Burada yerləşir mənzilimizin ikinci otağı. Qəşəng evdir, həqiqətən də şirin evdir. Təcili satır, əlim yandıdır. Qiyməti 75 min manatdır. Real müştəriyə cüzi endirim gözlənilir. Burada isə yerləşir evimizin eyvanı. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.